İkinci fəsil. Ey qardaşlar, mən sizə Allahın barəsindəki şəhadəti elan etmək üçün yanınıza gəldiyim zaman, kəlam və hikmət ülviyyəti ilə gəlmədim. Çünki mən aranızdaykən İsa Məsihdən, məhz çarmıxa çəkilmiş İsa Məsihdən başqa heç bir şey bilməməyə qərar aldım. Və mən aranızda zəiflik, qorxu və böyük lərzə içindeydim. Mənim sözüm də, təbliğim də insan müdrikliyinin inandırıcı sözləri ilə deyil, ruhun və qüdrətin zühuru ilə oldu ki, sizin imanınız insan müdrikliyinə deyil, Allahın qüdrətinə istinad etsin. Müdrikliyi isə biz kamillər arasında təbliğ edirik. Lakin nə bu dövrdə, nə də bu dövrün ötəri olan hakimlərinin müdrikliyini yox, Allahın məxfi, gizli hikmətini təbliğ edirik. Allahın zaman başlamazdan əvvəl bizim izzətimiz üçün təxsis etdiyi bu hikməti bu dünyanın hakimlərindən heç biri dərk etməmişdir. Çünki dərk etsəydilər, izzətli Rəbbi çarmıxa çəkməzdilər. Amma necə ki yazılmışdır, Allahın onu sevənlər üçün hazırladığı şeyləri nə göz görmüş, nə qulaq eşitmiş və nə də insanın ürəyi düşünmüşdür. Bizə isə Allah bunları öz ruhu ilə açdı. Ona görə ki, ruh hər şeyi, Allahın dərin düşüncələrini belə araşdırır. Çünki insanın düşüncələrini insanın özündə olan ruhundan başqa hansı insan bilər? Beləcə də Allahın düşüncələrini Allahın ruhundan başqa heç kim bilmir. Lakin biz bu dünyanın ruhunu deyil, Allahdan gələn ruhu qəbul etdik ki, Allahın bizə verdiyi ənamları dərk edə bilək. Bunları insani müdrikliyin öyrətdiyi sözlərlə deyil, ancaq ruhani şeyləri ruhani sözlərlə ifadə edərək, müqəddəs ruhun öyrətdiyi sözlərlə bildiririk. Nəfsani adam Allahın ruhuna dair həqiqətləri qəbul etmir, çünki o bunları ağılsızlıq hesab edir və anlaya bilmir, çünki bunlar ruhən dərk edilir. Ruhani adamsa, hər şey haqqında mühakimə yürüdə bilər, onun barəsində isə heç kim mühakimə yürüdə bilməz. Çünki Rəbbin ağlını kim dərk etmişdir ki, ona təlim versin? Biz isə Məsihin ağlına malikik.